Ötən gün Oxbridge Akademiyasında da son zəng çalınıb. Doğma məktəblə vidalaşıb, həyatın yeni mərhələsinə qədəm qoyan 40 gənc bu illər ərzində əldə etdikləri uğurlardan danışdılar. Tədbirdə iştirak edən valideynlər və sevimli müəllimləri də məzunlara uğurlar arzuladılar. Sonda məzunlara diplomları təqdim edildi. Onların belə bir təhsilin almasına görə mən Oxbridge. Həm biraz kədərlənirəm, çünki artıq məktəbi bitirirəm, artıq dostlarımı arada görməyəcəm, elə daha tez görməyəcəm, sevimli müəllimlərimi də görməyəcəm. Bütün Oxbridge Akademiyanın həm də ümumi olaraq Bakının 2023-2024 akademik ili məzunlarını təbrik edirəm. Bugün bizim üçün çox sevincli və həyəcanlı bir gündür. Gördüyünüz kimi bugün biz öz şagirdlərimizi məzun edirik. Məktəbimizdən 2024-cü ilin iyun ayında 40 şagird məzun olur. Onlar artıq dünyanın nüfuzlu universitetlərinə qəbul olublar. Şagirdlərimiz həm yerli attestatımızı, həm də ki Britaniyanın A-level diplomunu alıblar, imtahanlarından uğurla keçiblər. Biz də bugün onların adına burada çox sevinirik.